sağlam qidalama və fiziki aktivlik depressiya ilə mübarizədə psixoterapiyadan daha effektiv ola bilər. Beynəlxalq tədqiqatçılar qrupu bu barədə The Conversation jurnalında dərc olunan məqalələrində xəbər verib. Bildirilib ki, alimlər tədqiqat zamanı depressiyadan əziyyət çəkən könüllüləri iki qrupa ayırıb. Bir qrup psixoloqa, digər qrup isə dietoloq və məşqçiyə göndərilib. Təəccüblü olsa da, ikinci qrupun nəticələri daha yaxşı olub. 8 həftə ərzində iştirakçıların 42%-ində depressiya simptomları yumşalıb. Psixoloqla işləyən qrupda isə bu göstərici 37% təşkil edib. Həmçinin maliyyə cəhətdən də dietoloq və idman məşqçilərin xidmətləri psixoterapiyadan daha ucuzdur.